Buyurun stüdyoya. Buyurun. Sədaqət. Mənim üçün ən belə deyək, bu sən axtarımda da bir ilkdir ki, 13 ildən sonra iki bacı üz-üzədir, amma qaydalara görə onlar bir-birinə sarıla bilmir. Təsəvvür eləyirsiniz. 13 ildən sonra bir tərəfimdə sədaqətdir, bir tərəfdə mehribandır. Amma onlar bir-birinə sarıla bilmir. Bu da Allahın bir imtihanı və bir cəzasıdır, mən belə başa düşürəm. Biz insanlara sarılmaq istərdin mi bacına? Götür mehriban mikrofonu. Bəli, istəyərdim. Ən böyük arzun uydu onu tapmaq. Bəli. Heç kim axtarmasa da mən onu neçə illərdə axtarıram. Bu sən axtarıramın ən, belə deyək də, hamı bilir ki, sən axtarıramda ən, belə deyək, o məqamlar burada gözlənilibdir ki, burada insanlar bir-birinə sarılsın, görüşsün, qucaqlaşsın, həsrətə son qoyulsun, xoş gedəm efirdə desin ki, 13 ildən sonra o bu studiyadadır. Amma təəssüf edirəm, əziz tamaşaçılar. Qaydalar və bugünkü durum düşmən bütün sən axtarıramın da belə deyək, o qaydalarını məhv etdi. Pozdu, bəli. Amma mən bununla da razıyam, eybi yox. Sədaqət, bacın səni axtarır. Sənin taleyini varaqlayarkən mən belə göz yaşlarımı saxlaya bilmədim. Deyəcəklərim varmı? Bu vaxta kimi niyə axtarmayıblar məni? Ayş, gördünüz, bax, soruşur ki, niyə? Mən axtarmışam səni. Amma özün bilirsən ki, mən də ayrılmışdım o vaxt. Mən orada olmamışam sən gedən zaman. Hətta sənin qızı mən dəfələrlə görürəm. İndi niyə gəlmişsən? Niyə gəlmişəm? Mən səni görmək istəyirəm. Mən səni çox istəyirəm. Nəyini sən məni görüm? Səni çox istəyirəm. Sən heç kimi axtarmasa belə, amma mən səni axtarmışam hər dəfə. Mən heç mamam gilə də getmirdim. Nə əzablar çəkdi bu qız? Sədaqət nə əzablar çəkdi? Gəl bura, Sədaqət. Nə zülümlər çəkdin? Danış çəkdiyin zülümləri. Danış yaşadıqlarını və danış niyə görək onları istəmirsən? İstəmirəm də, məni verdilər gəncəyə. Getdim, mən də orada qulluqçu kimi qaldım, işlədim, elədim, pulumu da vermədilər. Pul vermədilər, mən də qayıtdım, gəldim Bakıya. Yaxşı, Bakıya gəlmişdin. Niyə bu gedib qardaşını, bacını tapmadın? Sənə nə qorxutdu, nə maq? Getdim, ev yox idi. Evi satıb çıxıb gedmişdilər. Telefonum yox idi. Haradan axtarardım. Gördüm, yoxdular. Evi satıb başqa adama gediblər. Aha. Mən də çıxdım, getdim, özüm üçün bir iş tapdım, işlədim, dolandım, saxladım özümü. Sonra işlə əlaqədar da... Bir üç ilə qədər Bakıda qaldım. İşlə əlaqədar da çıxdım, getdim. Xudata Kəmalə xalanı tapdım. Yəni, sənə başqaları baxdı. Ailə qurmadın mı? Yox. Niyə qurmadın ailə? Nə bilim. Qurmadım. Sədaqət, bu illər ərzində demədin mi ki, mənim 13 yaşlı bir qızım var? Bunların evini bilmədin. Bəs o 13 yaşlı qızını istəmədin mi? Onlar da satmışdı evlərini. Getdim, gördüm, onlar da satıb çıxıb gediblər. Heç kimi tapmadım. Qaldım tək. Heç qızını görmək istəmirsən? Nə bilim, istəyərdim. Amma qızın səni görmək istəyir. Mədənin içində ev alıb var, Suraxanda.
Qızın dəfələrlə görür məni, polis idarəsinin qabağından məktəbə gedir gəlir. Dəfələrlə sarılır mənim boynuma, Əminə deyir ki, mən anamı görmək istəyirəm. Bir ümidim sənədir ki, sən taparsan mənim anamı. İstəyirsən mi qızını görmək? İstəyərdim. Sədaqət, ana, bacın səni axtarır və səni tapdı, bugün üz-üzəsiniz. Görüşmək istəyirsən mananla? Bu vaxtı yox, başqa vaxt. İndi görüşmək istəmirsən? Yox, indi burada deyil axı. Amam mənim yanımda qalır, mən saxlayıram mamanı. Mamam xəstədir. Nömrəmi verərsən, gəlib görərəm mamanı. Amma indi görüşmək istəmirsən? Yox, indi yox. Səkinə xanımı bağlayın telefon xəttinə. Səkinə xanımı bağlayın. Nə qədər dəhşətdir, hə? Görün, nə və aman Allahım, həqiqətən, elə ona görə də Allah bu bütün dünyanı imtihana... Elə bu bir cəzadır, soymamışam. Bu bir cəzadır, məncə, bir cəzadır. Mövlanın bir sözü var, deyir, bəzən mələklər deyəcək ki, niyə biz insan kimi deyirik, bəzən şeytan da deyəcək ki, nə yaxşı ki, biz insan kimi deyirik. Məsələnin bəzi nöqtələri var ki, doğrudan insanların bu dərəcə bir-birinə biyana olması... Mən sənə vaxtı nömrə vermişdim, dedim, telefon alaram, işlədəndə. Çox böyük bir problemlər yaradır cəmiyyət üçün. Bugün iki nəfər qarşı bir-birindən sarıla bilmədi. Bax, pandemiya budur, koronavirus budur, müharibə budur. Səkinə xanım! Səkinə xanım! Eşidirəm, eşidirəm. Siz bizi izləyirsinizmi? Həri, həri. Studiyada qızındır, sədaqətdir. Görürəm, görürəm. Qızını gördün? Gördüm, çox sağ ol. Allah canınızı sağ eləsin. Allah rızınızı, baba üstünüzü. Sədaqət, anana deyəcək sözün var mı? Hə? Var mı sözün? Bir sözün var mı anana? Anan eşidir. Axşamın xeyir, ana. Sağ ol, sağ ol. Yazıq qız. Sədaqət, ay çəbəyəm. O bilir ki, indi siz tək qalmışsınız. O bilir ki, indi siz tək qalmışsınız. Bu qızınız işləyə bilmir, çalışa bilmir. Xəstə bir uşaqla sizin belə deyək, saxlayır və indi siz onu nə üçün axtarırsınız o qız bilirdi. Ona görədir, bax, o qız bu studiyanı tərk elədi. O tərk elədi. Nəyəyim?
Heç vecinə də deyil Səkinə xanımın. Valla.